Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kremlin'in resmi sözcüsü Dmitri Peskov, Rusya Prezidenti Vladimir Putin'in Türkiye'ye səfərinə hazırlık getdiği barədə məlumatları təksib edib. Qafqaz Info xəbər verir ki, bu barədə məlumatı TAS yayıb. Hatırladaq ki, Telegram kanallarında Putin'in Ankara'ya səfərinə hazırlık getdiği barədə məlumatlar yayılıb.